Tarixi faktlar sübut edir ki, Ukraynada mason lojaları Rusiyaya nisbətən xeyli sonralar meydana gəlib. Məşhur tarixçi Pipinin yazdığına görə, Ukraynada ilk mason lojası Besmertiya Rusiya zabitləri tərəfindən 1784-cü ildə yaradılıb və Rusiyadan çox Polşa masonluğu ilə bağlı olub. Ona görə ki, Ukrayna masonluğu Polşa Böyük Şərq lojasına tabi olub. Həmin dövrdə Ukraynada ondan çox mason lojaları fəaliyyətə başlayıb. Bütün bu masonlar Polşa masonluğunun rəhbərliyi altında işləyirlər. Ona görə də 1794-cü ildə Polşa Böyük Şərq lojası öz fəaliyyətini dayandıran kimi Ukrayna masonluğu da donur. Ukraynada masonluğun dirçəlməsinin yeni mərhələsi 19-cu əsrin ortalarına təsadüf edir. Bu dövrdə istər Polşada və istərsə Rumıniyada baş verən siyasi şərait masonluqla yanaşı çoxlu gizli təşkilatların yaradılmasına səbəb olur. Kiyevdə Birləşmiş Slavyanlar, Poltavada Həqiqətə Məhəbbət lojaları açılır. Ukrayna mason lojaları Rusiya mason qardaşları ilə sıx əlaqə saxlayaraq dekabristlərin üsyanının hazırlanmasında iştirak ediblər. Bolşevik inqilabı ərəfəsində Ukraynanın müstəqilliyinin əldə edilməsində masonlar fəal iştirak edirlər. Masonlardan Ukrayna Radasının sədri, Ukraynanın birinci prezidenti, tarixçi Mikhail Truşevski, qaydamaqların rəhbəri Semyon Petlyura, Getman Pavel Skoropadski və başqaları müstəqillik uğrunda fəal mübarizə aparıblar. Sovet İttifaqı yaranandan sonra Ukrayna masonluğu öz fəaliyyətini dayandırır və mühacirətə gedir. 1991-ci ildə Ukrayna müstəqillik qazanandan sonra Ukraynada masonluq dirçəlməyə başlayır. Ukrayna masonluğunun dirçəlməsində Fransa, İtaliya, Avstriya masonluğu yaxından köməklik edirlər. 1993-cü ildə Kiyevdə 3 koloniya yaradılır. Onun ardınca Fransa Milli Lojasının rəhbərliyi altında Xarkovda, Lvovda, Odessada lojalar açılır. Fransa Böyük Milli Lojası bu lojaların timsalında Ukrayna Böyük Vilayət masonluğu yaratmaq istəyir. Lakin Amerika, Kanada, Avropa, Latın Amerikası, Rusiya, Türkiyə, İsrail, Almaniya, Ukrayna Böyük Lojasını qəbul etmədilər. Buna baxmayaraq, Ukrayna masonluğu dirçəlməkdədir və öz təbliği ilə məşğuldur. Ukrayna masonluğunun tərkibi demək olar ki, siyasətçilərdən, aliqarxlardan, dövlətdə yüksək vəzifə tutanlardan ibarətdir. Mətbuatda yazılanlardan aydın olur ki, mason lojaları prezident və deputat seçkilərində öz namizədlərini irəli sürürlər. Məlumat var ki, mason qardaşlar prezident aparatının rəhbərinə məktubla müraciət edib, xahiş ediblər ki, Ukraynada masonluğun sıxışdırılmasına imkan verməsin. Çox maraqlı fakta diqqət yetirin. 2000-ci ilin noyabr ayında Milli İnstitutda Ukrayna-Rusiya münasibətləri müzakirə olunanda Ukraynanın Təhlükəsizlik Şurasının katibi Marçuk Segodnya qəzetindəki Dünya Hökumətinin Xasid və Masin qurumu haqqında məqaləyə münasibət bildirərkən deyib ki, Dünya Xasid və Masin hökuməti Rusiyaya qarşı tədbir görmür və energetika sahəsində Ukraynaya kömək etmir. Dünya hökuməti Moskvanın planlarına qarşı tədbir görmür. Ona görə masonlarla Kiyevin əməkdaşlığına son qoyulmalıdır. Ukraynanın istifada olan Təhlükəsizlik Şurasının katibi Marçukun belə qəribə və açıq söhbəti maraqlıdır. Bu fakt bir daha göstərir ki, masonların Ukrayna siyasətinə təsiri günü gündən artır. Ukraynada Malta Ordeninin müxtəlif təşkilatları da fəaliyyət göstərir ki, buraya da Ukraynanın elitası cəlb edilib. Müxtəlif mason və s. gizli təşkilatlarla yanaşı Ukraynada dağıdıcı gizli təşkilatlardan biri olan İblis Ordeni diqqəti cəlb edir. Bu təşkilat mürəkkəb və çox sahəlidir. Hüquq mühafizə orqanları Zaporojyedə İblis təriqəti Qara Şəfəq təşkilatlarını cinayətə cəlb ediblər. Bu təşkilat 2 il ərzində fəaliyyət göstərib və qrupa cavan qız rəhbərlik edib. Bundan başqa Ukraynada digər İblis təşkilatları da fəaliyyət göstərir. Faktlar sübut edir ki, Ukraynada uzun müddət İblis təşkilatları qəbirləri və abidələri təhqir etməklə yanaşı ölüm mərasimləri həyata keçiriblər. Ukrayna Həftəlik 2000 adlı qəzetində vaxtaşırı iblis təşkilatlarının mərasimləri haqqında məlumat dərc edilir. Simferopolda ölüm mərasimini həyata keçirən 19 yaşlı Krım rəssamının evində axtarış aparanda laqlanmış kəllə tapılıb. Həmin mətbuatın məlumatına görə Ukraynada onlarla iblis təşkilatları vardır. Onlardan Qara Dairənin Ordeni, Ölüm Ulduzu, İblis Partiyası, İblis Kilsəsi, Qara Qardaşlar, Zülmət Legionu və s. göstərmək olar. Onu da qeyd etmək lazımdır ki, belə dağıdıcı təşkilat və təriqətlərin nümayəndələri Ukrayna siyasətində iştirak etməklə hakimiyyət orqanlarına, xüsusilə deputat kreslosuna can atırlar. Ukraynada həmçinin qapalı elitar klub Rotary International da fəaliyyət göstərir.
Rotary International klubu mason təşkilatlarının nəzarəti altında və onun filialı kimi fəaliyyət göstərir. Ukrayna keçmiş prezidenti Leonid Kuçma bu klubun medalı ilə təltif edilib. Ukrayna radiosunda Sosialist Partiyasının lideri Morozun çıxışı aydın səmada şimşək təsiri bağışlamışdı. Moroz parlamentdə çıxış edərək Ukraynanı 300-ə yaxın vəzifəli şəxslərin mason təşkilatlarının üzvü olduqlarını bildirir. Həmin mason təşkilatlarının mərkəzi xaricdə yerləşir, onun nizamnaməsi ölkə qanunlarından üstün tutulur. Söhbət müqəddəs Stanislav ordenindən gedir. Bu ordenə hökumətin 23 üzvü, 90 general, 3 qubernator, 40 nəfər iri iş adamları, 17 professor və akademiklər daxildirlər. Maraqlıdır ki, Ukraynanın Milli Akademiyasının prezidenti, Ukraynanın milli qəhrəmanı, millətin vicdanı sayılan Boris Paton da həmin təşkilatın üzvüdür. Sağlığında Kiyevdə, Dnepropetrovskda, Lvovda və s. şəhərlərdə ona heykəl qoyulub. Boris Patona bir nömrəli ordeni müqəddəs Sviatoslav ordeninin böyük ustadı Pavel Bialov təqdim edib. Patonun dediyinə görə o, bilməyib ki, bu orden mason təşkilatınındır. Deyir ki, məndə dünyanın bir çox ölkələrinin ordeni var, birini də bunlar verdilər, mən də aldım. Deməli belə çıxır ki, mason təşkilatları məşhur adamları öz sıralarına cəlb etməklə öz imicini qaldırmaq məqsədi güdür. Ukraynanın keçmiş prezidenti, Sosial Demokratların parlament fraksiyasının lideri Leonid Kravçuk da bu təşkilatın üzvüdür. 1999-cu ildə Kravçukun ordenə qəbul mərasimi video kasetə çəkilib və foto şəkilləri mətbuatda dərc edilib. Müxalifət bu materialları sübut kimi təqdim edərək Ukraynada mason sui-qəstin olmasını və Ukraynanı masonların idarə etməsini bəyan edir. Hətta sağ müxalifətin lideri Timoshenko bu məsələyə kəskin münasibət bildirərək ölkədə belə təşkilatın fəaliyyət göstərməsini qanundan kənar hesab edib. Qanuna görə mason təşkilatlarının üzvü olan şəxs dövlət işində yüksək vəzifə tuta bilməz. Ukraynada siyasi qüvvələr çoxdur. Masonlar, demokratlar ölkəni NATO-ya, qərbə, sol qüvvələr şərqə, Rusiyaya tərəf sürükləyirlər. Yazıq xalq qalıb arada, bilmir hara getsin.